Ata oynayaq. Yerimə pul qoyacaqsan, oynayaq. Mən də səndən istəyəcəydim elə. Aydın dəştən yoxdur sənin. Deməli, mən inşallah sabah işə çıxacaq, ona görə gəlməyəcək, yoxdur. Hədəfə başlayaqdan da. Git gətir, git gətir torbanı oynayaq. Nigar da çağır. Düşmən bir yerimə də qoyarsan da. Uçsan onda hamısı mən götürəcəm ha. Hədə yaxşı da götürərsən. Nigar lata oynayırsan. Hə, gəlirəm. Amma mən çağıracağam. Qalat edəcəksə, başı daşa döydü, sən otur, ən yaxşı kitabı. Mama Nigar oynamır, dərsi var. Nüşü çay var. Ay, qurban olum, gözün var, ayağın var, əlin var. Dur, get, kuxunaya bax ki nə. Varsa siz, yoxdursa içmək nə. Aa, kafeydə də elə bir duran nə zakaz edir. Biz ailə quranda belə danışmamışdıq amma. Necə danışmırsa, hambal gəlir deyim mi evvə? Cəmat deyir ki, ərim olsun, çay süzün, bu deyir ki, hambal edir. Nəysə, nəysə, Nüşabə, sənin bu yüzüvü də gördü, yaxşıdır, zarfı. Çünki adam azdır, xuramanı Nüşabəni zəcə, ağlımda sənsən, ancaq. Südabəni zəcə çağırır. Lazımdır, dəm dəstgə açmaq ilə, gecə ilə, iki dənə oyunu oynayıb, rədd olub yatırıq. Ayrıca da gəl görək də, quruduq burada. Nənə, lato oynayırsan? Lato vaxtıdır, əvvəla. Latonun vaxtı olur, nənə. Tez elə oynayırsan, oynamırsan, oynamırsan da pul ver. Oynayıram, əvvəla, nəşə oynamıram. Gəlin, bir iki koma oynayayım, görüm. Nənə də gəl, hamımız yığılışım, mən bir də tuvalətə gəyim, gəl. Ay, bunlar iki də oba durdu, köçməyə gəlin, durdu, sıçməyə teması deyə lafı. Gəlin də, qutarın da, görək. Papa, mən oynamaq istəyirdim, dedim, mən çağıram. Aydın dedi ki, sən çağırmayacaqsa, ona görə də qoymadı gəlməyə. Ay, qızım, qoymadı nə deməkdir, əlvi ayağını tutub, bəyəm, dur, gəl oyna da. Düz deyir də, qızım, hədə mən də baş beynimə aparsan, lazım oldu, olmadı, Liza arayırsan. Hə, gəldim. Oyuncu aparsın, pulları qoyun 10 köpüydən. Mama, 10 köpüyün olar. Utam yeri və etibar, 10 köpüyün yoxdur. Deyənə sən zədə, deyim, anamdır, o qoyar. Gəl, 1 manat hamus üçün qoyuram. Nənə, belə nə maraqları da hər dəfə elə sən qoyacaqsan. İndi birinci dəfə üçün eyv yox. Də başlayaq. Kim çağırır? Mən çağırıram. Ver, nənə çağırsın bu. Nənə çağıra biləcəksən. Növ, çağıra bilmirəm, ver. Ya Allah. Bu neçədir aydın? 9. Bəs bu neçədir? Mən bir kom yatım dururam. Ürəyimiz çəkildi ya, qurban olum. 11, aynənə yuxu bastı, mən ola, mən çağırım. Çağır, yaxşı, çağır. 5, 7, 78, 15, 28, 30, 48. Mən deyim, yatım, gecəyiz, xeyrə qalsın. Yavaş, yavaş çağır, gecə oğlu. Bəs, stop, aynə, stop. 33, 48, 25, 32. Aa, bacın, stop deyir. Cəhənnəmə deyir, mən işinirəm, la, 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 la. 1, 5, 4, 3. Qal, cəhənnəmə oynayın. Valla həyəcanın oldu, əlimdən çıxdı, bağış götü pulun hamısısın. Oynaya bilmirsiniz, deyin ki, bilmirik.